Salam koşuyor diye hürmetli tamaşaçılar. Birbaşa kolektifinin kapitanı Kamil Məmmədov ve klubun nümayəndəsi Nicat Baxşıyevi dəvət etmişik. Azərbaycan komandasını təbrik eləmək istəyirəm kolektifini. Qaliqada kimi dindirsən, danışdırsan deyəcək ki, yəni Qarabağ birbaşa finalını gözləyirdi. Yəni görünməyəni başardılar bu komandası. Ona görə təbrik elədim buradan hamısını. Uşaqlar yenə də hər oyuna çıxırdılar ki, qələbə üçün. Pis də alınmadı. Turnirlərdə olan ciddiyyət, məsuliyyət burada da. Yox, alsam da olmasam, əsas işləri uşaqlar görür. Bir neçə gün qalıb, itkin varmı heyətdə, xəstə, zədə? Ən əsas oyunçularımızdan olan Cəfər hələ ki, bizə kömək eləyə bilmir. Kollektivimizin çox vacib bir üzvüdür komandamızın. Ümumi götürsək, komanda hazırdır, yəni? Yox, həvəskarlıqla qədər bizim praktikamız daha çoxdur. Yox, bu əməlli başlı komandadır bunlar. Komanda da olmasa, yəni... Praqmasın 3-1 bizim qələbə. Bu siyahıya daha bir kuboku da əlavə edə bilərsiniz. Bu kuboku da qata bilərsiniz o siyahıya. İnşallah, mən...